Cinema Radio, Cinema Radio, Cinema Radio. Əziz dinləyicilər, Dost Sinema rubrikasına keçid aldıq və bugün də maraqlı qonağımız var. Kinorejissor Oleq Səfərəliyevdir qonağımız. Xoş gəldiniz. Çox sağ olun. Oleq müəllim, necə hiss edirsiniz? Necəsiz? Mən çox yaxşı. Sizi görməyə şadam. Bayramınızı da təbrik edirəm. Təşəkkür edirik. Biz də sizi görməyə şadıq. Əminəm ki, maraqlı söhbətimiz olacaq, çünki artıq kadr arxası çox maraqlı nüanslara toxunduq. Mən nəyə toxunmaq istərdim? Ötən il keçirilən birinci kinoforumda siz çıxışınızda kinodramaturgiyanın problemlərindən, daha doğrusu problemlərin kinodramaturgiyadan qaynaqlandığını dediniz. Bəlkə elə buradan başlayaq. Bilirsiniz, nəinki keçən il forumda, hətta 5 il ərzində hər yerdə, hətta az qalıb ki, yuxuda da dramaturgiya problemlərindən danışım. Bu məsələ ilk növbədə həll olunmalıdır. Dramaturgiya, ssenari filmin əsasıdır. Əgər o yoxdursa, biz peşəkar, möhtəşəm kino əsərini gözləməli deyilik. İlk növbədə bu məsələlər həll olunmalıdır. Məsələnin də kötükləri gedir çıxır dramaturgiyanın öyrənməsinə, dramaturgiyanın təhsilinə. Bütün dünyada, bütün kino məktəblərində, fakültələrində eyni dərsliklər öyrənilir. Onların adlarını, müəlliflərini dəfələrlə demişəm. Sid Field, Christopher Vogler, Blake Snyder, Robert McKee, Michael Haig. Bu dramaturgiya koçları bütün dünya tanıyır və bütün məktəblərdə onların dərslərini öyrənirlər. Hətta kino aləmində elə söz var ki, kino 1979-cu ilə qədər və 1979-cu ildən sonraya bölünüb. Niyə görə? Ona görə ki, 1979-cu ildə Sid Field-in kino ssenari kitabı ilk dəfə çap olunub və o vaxtdan dünyanın 20 neçə dilinə tərcümə olunub. Mən keçən il forumda deyəndə ki, 19 xarici dilə tərcümə olunub. Ümidvaram ki, 20-cisi Azərbaycan dili olacaq. Bir ildə 5 dilə də tərcümə olunub. İndi ümidvaram ki, bəlkə 25-ci dil Azərbaycan dili olacaq. Tələbələrin dərsləri olmalıdır. Oradan buradan gələn müəllimlər öz həyatından, öz təcrübəsindən danışmalı deyil. Onlar dramaturgiyanı elm kimi öyrətməlidirlər. Oleq müəllim, bəs ssenarilərin mükəmməlləşdirilməsi üçün hansı düstur var? Hansını təklif edə bilərsiniz? Bilirsiniz, mən heç nə təklif eləmirəm. Çünki təklif eləmək üçün bizim Azərbaycan Respublikası Kinematografiya Agentliyi var. Onlar bu barədə düşünməlidirlər. Mən ancaq deyirəm ki, dərsliklər var, onları Azərbaycan dilinə tərcümə eləmək lazımdır. Ondan sonra baxarıq, vəziyyət dəyişiləcək ya dəyişilməyəcək. Tez-tez çıxışlarınızda showrunnerlərə ehtiyac olduğunu qeyd edirsiniz. Özünüz də showrunnersiniz. Ümumiyyətlə, bu barədə dinləyicilərimizə istərdim məlumat verəsiniz. Özüm bəli, Moskvada 20 ilə yaxın Avrasiya şirkətin, Avrasiya film şirkətin baş prodüser olmuşam. Ümumiyyətlə, showrunner başqa cür kreativ prodüser də adlandırmaq olar. Amma showrunner layihəni sıfırdan başlayır. İdeyanı, qəhrəmanları, mövzunu, münaqişəni qabaqcadan düşünür və bu
hekayəni, bu layihəni həyata keçirmək üçün komanda yığır. Bu sifarişdir. Biz televiziya kanallarına layihəni təqdim edirdik və onlar onu bəyənirdisə maliyyəşdirirdi və biz bu istiqamətdə işləyirdik. Belə çıxır, bəzi, məsələn, televiziyada showrunnerin rejissordan daha çox üstünlüyü var. Ümumiyyətlə, kreativ prodüser, showrunner, bəli, peşəkar kino istehsalatında rejissordan üstündür, çünki o rejissora nəzarət eləyir. Ondan əvvəl də ssenarini qəbul eləyir və dramaturgiyanın zəif və güclü məqamlarına fikir verir. Əli müəllim, dövlət büdcəsindən maliyyələşən layihələr üçün pitching mərhələsi tətbiq edilir. Pitchingdə nələri nəzərdən qaçıra bilərik sizcə? Bilirsiniz, hər şey orada əyləşən və qərar qəbul edən insanlardan asılıdır. 2 il bundan əvvəl mən Münsiflər Heyətin sədri olmuşam. İlk addımdan biz jüri adlarını, layihələrin siyahısını, hər şey bizdə açıq olub və hətta pitching zamanı YouTube kanalında verilişdə hamı bu canlı olaraq bəli, canlı olaraq kinofonddan bunu izləyirdilər. Bu dəfə çox şey üstü örtülü oldu. İndiyəcə şəxsən mən bilmirəm Münsiflər Heyətinin üzvləri kim olub, bu qərarları kim qəbul eləyib. Onun nəticəsi ilə 4 tam metrajlı bədii film qəbul olunub. Onlardan 3-ü 2 il bundan əvvəl bizim müsabiqədə olub və biz o layihələri heç pitchingdən keçirməmişik. O vaxtı bu layihələr çox zəif idi. Mən inanmıram ki, 2 il ərzində o ssenarilər dəyişilib. 2 ilə çaxır yaxşılaşır, ssenari yaxşılaşmır. Əgər həlbəttə olur gecə-gündüz onun üzərində işləməyiblərsə. Amma bu çox maraqlı oldu mənim üçün ki, günəşdə də ləkələr olur, arılar və qəbirlər və xəzinə. Onlar 20-ci ilin müsabiqəsində iştirak ediblər, indi isə qalib hesab olunur. Zövqdən asılıdır. Orada əyləşən adamların kino haqqında təsəvvüründən asılıdır. Bəs yeni qatılan layihələr sizcə niyə seçilmədi? Mənim o layihələr haqqında xəbərim yoxdur. Çünki mən nə Münsiflər Heyətində olmuşam, nə də ki, bir yerdə bu məsələ açıq izah olunmayıb. Mən yenə də deyə bilərəm ki, ssenari yazılmır. Yaxşı ssenari ortaya, meydana çıxmaq üçün böyük qrup işləməlidir. Prodüser, showrunner, kreativ prodüser, rejissor, dramaturg, operator, quruluşçu rəssam. Bu, bir neçə yaradıcı adamın böyük kollektivin nəticəsi, iş nəticəsi olmalıdır. Əliq müəllim, siz Azərbaycan Kinematografçılar İttifaqının kino məktəbinə rəhbərliyə edirsiniz. Kinoda alternativ təhsil necə olmalıdır? Yəni, tələbə gələndə bilsin ki, nəzəriyyəni də, təcrübəni də eyni yerdə qazanacaq. Şübhəsiz, mən öz işimdə həmin prinsiplərlə işləyirəm. Bütün kino məktəblərində, kino universitetlərində işlənən dərsliklər. Birinci növbədə dramaturgiya, ikinci növbədə rejissorluq dərsikləri. İndi bizim məktəbdə ikinci qrupa təhsil alır. Birinci qrupanı 3 ildən sonra biz bıraxmışıq. Onların içində demək olar ki, Azərbaycanda keçirilən bütün
ssenari müsabiqələrin qalibləri var. 12 mükafatımız var. İlk növbədə ssenari üzrə, amma qısa metrajlı festivalın da qalibləri bizim məktəbin dinləyiciləri olub. Bu il çox yaxşı təşəbbüs elan olundu ki, universitetin və bizim Azərbaycan Kinematoqrafçılar İttifaqının məktəbin məzunları öz diplom işlərinə nazirlikdən dəstək alacaqlar. Bunu Kino Agentliyin rəhbəri Nizami Kino Teatrda 500 nəfərin qarşısında elan elədi. Amma bir həftə bundan qabaq biz xəbər tutduq ki, bizim məktəbin 3 məzunu və 3 diplomu bu siyahıdan çıxarılıb. Dediklərinə görə nazirlik bizim məktəbə kömək göstərə bilməz. Elan edildi, uşaqlar ssenarilər yazdı, biz hazırlıq gördük və ümid var idi ki, bu il onlar öz diplomlarını çəkəcəklər. Görək, bəlkə başqa bir yerdən kömək gələcək. Əgər bizə eşidirlərsə, dəstəyinizi əsirgəməyin. Çünki yeni-yeni başlayan incəsənət insanlarında ruh düşkünlüyü yaranır və sonra yaratmaq həvəsi də ölür bununla. İnam ölür. İlk növbədə yaratmaq həvəsi ölmür. İnam ölür birinci növbədə. Çünki bizdə çox az kino çəkilir. Bizdə hər bir layihəni illərlə gözləyirlər, maliyyə axtarırlar, kömək axtarırlar. Ona görə bu məsələ çox uzanır. Mənə elə gəlir ki, kinonun inkişafına filmlərin azlığı da böyük təsir göstərir. Əgər başqa ölkələrdə heç olmasa ildə 10, 15, 20 bədii film çəkilirsə, bizdə 2-3 filmlə heç bir inkişaf olmayacaq. Heç olmasa hər il 2 tam metrajlı debüt olmalıdır. Biz cavan rejissorları, dramaturqları işdə yoxlamalıyıq. Pitchingdə yox, məktəbdə yox, çəkiliş meydançasında yoxlamaq lazımdır. Mən də bir dəfə bu fikri söyləmişdim, amma bizim qonaq mənimlə nədənsə razılaşmadı. Çünki niyə? Hər birimiz individualıq və o qədər gözəl ssenari ola bilər, amma onu pitchingdə o insanın xasiyyətindən mi deyim, publikada özünü göstərməyindən mi deyim, onu tam olaraq aça bilmir. Və ona görə də o ssenari qəbul olunmaya bilər. Ssenari qəbul olunmaya bilər, ssenari lazımlı səviyyədə çatdırılmayıb, o da ola bilər. Amma nə deyim, siz özünüz bilirsiniz ki, bu kino ki var, ha. O çox qəliz bir məsələdir. Ona görə burada həm şəxsiyyət, həm bilik, həm təcrübə, və yenə və yenə cavan rejissorun yanında kreativ prodüserin və showrunnerin olması onun müvəffəq işinə böyük kömək göstərə bilər. Showrunner və kreativ prodüser bəzən niyə yanaşmır gənc, təcrübəsiz bir, məsələn, kino rejissor olmaq istəyən bir şəxsə daha çox təcrübəli insanlara üstünlük verirlər. Nə edək ki, o gənclərə də biraz yol açılsın? İlk növbədə sifariş edən təşkilat bu layihəyə nəzarət eləməlidir. Onun nəticəsi, onun uğurlu olması yalnız bu adamlardan asılıdır. Birinci növbədə məsuliyyət olmalıdır. Əgər mən deyirəm ki, bu ssenari yaxşıdır və bu gənc rejissora onun çəkilişini etibar eləmək olar, deməli, mən öz boynuma bu məsuliyyəti
götürürəm. Bilirsiniz, Sovetlər dövründə çox yaxşı bir qayda var idi. Deyirdilər ki, hər bir qüsurun adı və soyadı var. Əgər kino çəkilmir, bu qüsurun adı və soyadı var. Bu, ümumi fəlsəfi problemdir. Kimsə bu yolun, bu problemin qarşısında dayanır. Əgər gənc rejissorlar öz diplomunu, öz işlərini, hətta mən deyərdim ki, nəinki qısa metraj, hətta tam metraj bədii debütlarını çəkə bilmir, kimsə bu yolun qarşısında dayanıb. Kimsə öz boynuna məsuliyyət götürməlidir ki, mən cavabdıyam bu layihə. İndi görək yeni bu 4 tam metrajlı layihələr nəticəsi nə olacaq və onların ssenari keyfiyyətinin məsuliyyətini kim öz boynuna götürəcək? Biz sinema radio olaraq keçən verilişdə milli İdeyanın məsələsini araşdırdıq. Alex Səfərəliyevə görə vətən müharibəsindən sonra kinoda milli ideya, yəni yeni milli ideyamız necə olmalıdır? Məni biraz yeni sözü şübhələndirir. Mənə elə gəlir ki, milli ideya milli ideyadır. Vətənpərvərlik öz işinə cavab. İmkan dairəsində çalışmaq ki, əgər biz kinodan danışırıq, bizim filmlər, bizim layihələr dünyada bizim xalqın mədəni, mənəvi mənəviyyətlərindən və həm keçmiş uğurlardan, həm də ki, gələcək uğurlardan danışsın. Əlif müəllim, bilirəm ki, siz Bakını çox sevirsiniz. Bu doğrudur. Nə vaxtsa bu cənub şəhərini əlvida deyərsiniz? Mən heç vaxt bu cənub şəhərinə əlvida demərəm və deməyəcəm. Amma əgər siz mənim film adını çəkdiniz, mən deyərdim ki, hələ ki ümidimi itirməmişəm, bu film hansısa Azərbaycan televiziya kanallarında axırı ki göstərilsin. Cəmi 17 il keçib. Bəlkə, bəlkə hələ mən onu görəcəyəm. Bəlkə mən öz filmimin televiziya premyerasını görəcəm. Əlif müəllim, bu qədər imkanınız olub digər ölkələrdə yaşayıb yaratmağa. Niyə Bakını seçdiniz? Yox, digər ölkələrdə yox. Əlbəttə mən kinematografiya institutunu bitirəndən sonra əlbəttə mən Moskvada qaldım və məni Mosulmə dəvət ediblər və mən orada deyərdim ki, dayanmadan 30 il ərzində işləmişəm. Mən inandım ki, burada nəsə baş verəcək. Mən İnanıram ki, mənim təcrübəm, biligim kiməsə lazım ola bilər. Ona görə mən Bakıya qayıtmışam və 5 ildir Azərbaycan Kinematoqrafçılar İttifaqının kino məktəbində rejissorluq və dramaturgiya kurslarını aparıram və yenə də deyirəm ki, bizim dinləyicilər bütün ssenari müsabiqələrində və qısa metraj festivallarda iştirak ediblər və mükafatlar alıblar. Bu qədər filmlər çəkmisiniz, prodüser kimi də çalışmısınız, ssenari müəllifi olmuşsunuz. Özünüz bir davamçınız olaraq artıq varmı, kimisə görürsünüzmü? Var, cavan uşaqlar çoxdur, təcrübəli uşaqlar çoxdur, bacarıqlı uşaqlar çoxdur. Sırf məhz siz özünüzü həmən o gəncdə görürsünüz, varmı elə istedadlı? Onu gənclərdən soruşun. Mən çalışıram ki, öz biliyimi və öz yaradıcı prinsiplərimi onlara çatdırım. İndi kim qəbul edəcək, kim bu yolla gedəcək? Onların işidir. Mən onlara heç nə deyə bilmərəm.
Kinematografta bir Alex Seferaliyev imzası var. Bəs siz özünüz ən çox bəyəndiyiniz işinizi hansını qeyd edə bilərsiniz? Bilirsiniz, ümumi söz var ki, rejissorun filmləri onun uşaqlarıdır, övladlarıdır. Amma mütləq ki, hamısı onların və onların arasında heç birini seçmək lazımdır. Mən ən çox özümün gələcək filmimi xoşlayıram. Amma çox təəssüf ki, mənim ssenarim bu son müsahibədə pitchingə çatmadı. Ona görə mən elə gələk çox öz üzərimdə işləyəm. Hörmətli dinləyicilər, bugün qonağımız kino rejissor, kino məktəbinin rəhbəri, prodüser və bu siyahını davam edə bilər, Alex Səfərəliyev idi. Təşəkkür edirəm. Sinema radio, sinema radio, sinema radio.